Salam ömrətli müəllimlər, hər birinizi xoş gördük. Mən FaceTədris Mərkəzinin Qurulu müəllimi Mirsalov Mihimət. Bugünkü videomuzda bir çox müdaviimlərə çətin gələn ümumi təhsil haqqında qanundan danışacağıq. Lakin ilk öncə sizə kursumuz haqqında qısa bir məlumat verim. Əgər siz də FaceTədris Mərkəzinin Qurukun və yaxud başqa fənlərinin dərslərinə qoşulmaq istəyirsinizsə, o zaman ekranda gördüyünüz 055 527 2599 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Oru da qeyd edək ki, dərslərimiz həm onlayn, həm də əyani qaydada təşkil olunur. İndi isə keçək mövzumuzun izahına. Məmmələr, burada danışacağımız qayda və qanunlar yalnız ümumi təhsilə aid olacaq. Çünki mövzumuzun da adına fikir verin, yəni başlıqa diqqət verin ki, burada ümumi təhsil haqqında qanun deyilir. Yəni burada olan maddələr, bəndlər, qaydə və qanunlar sırf ümumi təhsil pilləsinə aid olacaq. Ali təhsil, peşə təhsili, orta ixtisas təhsili, yəni başqa olan pillələrin qayda-qanunları bura aidd deyil. Yalnız ümumi təhsil haqqında danışırıq. Ona görə də hər bir maddəmiz ümumi təhsilə aid olacaq. Və bir şey də qeyd edim ki, burada kifayət qədər maddələr, bəndlər, qaydə və qanunlar var. Bilirəm ki Bir çox müəllimlər bunu yadda saxlamaqda çətinlik çəkirlər, amma gəlin bunları bir az sistemli şəkildə öyrənək. Bucür olsa, yaxşı yadda qalacaq və ən əsası da bilək ki, hansısa maddəni oxuyub öyrəniriksə, bu maddənin nə haqqında olmasını biz diqqətdə saxlasaq, içində olan bəndlər də bizim yadımızda qalacaq. Məsələn, maddə 9-da ümumi təhsil proqramı verilib. Bu nə deməkdir, müəllimlər? Biz bilirik ki, Quruqum bir təhsil proqramıdır. Yəni ümumi təhsil proqramı dedikdə də söhbət ümumi kurikulumdan gedir. Maddə 9-da biz yadda saxlamalıyıq ki, ümumi təhsil proqramı, yəni ümumi kurikulum nələr daxildir? Bura daxildir fənlər üzrə kurikulumlar, dərsdən kənar məşğələlər, məktəbdən kənar təhsil proqramı və tədris planları. Ümumi kurikulum dedikdə Biz bunları yadda saxlayırıq ki, ümumi kuru xumat nələr daxildir. Mənim də indi dedi ki, ümumi kuru xuma fənlər üzrə kuru xumlar da daxildir. Yəni biz ümumi şəkildə kuru xumu təhsil müəssisələrində tətbiq edərik, amma hər bir təhsil müəssisələrində də ayrı-ayrı fənlər tədris olunur ki, bu riyaziyyat ola bilər, Azərbaycan dili ola bilər, ədəbiyyat ola bilər. Hər bir bu fənlərinin də özünə məxsus fən kuru xumu olacaqdır. Biz də bu mövzuya keçib, bəs bu fənn kurikulumlarına nələr daxildir, müəllimlər? Fənnin məqsəd və vəzifələri. Yəni bu fənn nəyə xidmət edir? Şagidlər bu fənnini niyə öyrənməlidirlər? Bu fənnin vəzifələri nələrdir? Daha sonra fənnin tədrisinə verilən tələblər. Yəni sırf bu fənn necə tədris olunmalıdır? Söhbət bu tələblərdən gedir. Başqa nələr daxildir? Ümumi təhsilin səviyyələri və hər bir sinif üzrə təhsil nəticələri. Görsüzmü? Biz demişdik ki, təhsil nəticələri məzmun xəttinə görə ola bilər. Səviyyələrə görə ola bilər, siniflər üzrə ola bilər. Ona görə də sırf ümumi təhsil dedikdə fən quruluşuna aid olacaq ümumi təhsilin səviyyələri və hər bir sinif üzrə olan təhsil nəticələri. Başqa nələr daxildir? Təhsil strategiyaları, fən daxili və fənlər arası inteqrasiya, Əm yəni, biz bilirik ki, indi inteqrasiyanın bir neçə cür yerinə yetirməyə olar. Fән daxili, yəni bir fənnin ayrı-ayrı mövzuları arasında və ya xud fənlər arası, başqa fənləri bir-biri ilə əlaqə etmək olacaq fənlər arası inteqrasiya. Başqa nələr daxildir? Qiymətləndirmə vasitələri və meyarları, təhsil materiallarının planlaşdırılması üzrə metodik tövsiyələr. Yəni Bu sədə biz diqqət edək ki, biz Kuruikulumun tərifini necə vermişdik? Kuruikulum təhsilin məzmunu, təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələləri özündə hiss etdirən konseptual sənəddir. Defen Kuruikulumunun biz quruluşuna baxsaq, yəni bura nələr daxil idi? Gördük ki, məzmun da burada əhatə olundu, təlim strategiyaları da bura daxildir və qiymətləndirmə vasitələri də, metodları da bura aiddir. Maddə 9-da müəllər əsası isə bu qədər idi. Keçirik növbəti maddəyə. Maddə 11-də söhbət ümumi təhsil sisteminin quruluşundan gedəcək müəllər. Yəni bunu onsuz da biz bilirik ki, ümumi təhsil pillələdir və onun da öz səviyyələri var. Hansı səviyyələri var? Məktəbə hazırlıq mərhələləri, ibtidai təhsil, ümumi orta təhsil və tam orta təhsil onları birlik, amma bir şeydə yadda saxlayaq ki, bunların yaş aralığının, sinif aralığında mütləq qeyd etmək lazımdır. Məsələn, məktəbə hazırlıq mərhələsi 0-5 yaşlı uşaqlar üçün nəzərdə tutulub. İbtidai təhsil isə 1-ci sinfdən 4-cü sinifə qədər olan müddəti əhatə eləyir. Ümumi orta təhsil 5-ci sinfdən 9-cu sinifə qədər, tam orta təhsil isə 9 və 11-ci siniflər arası olan mərhələni özündə birləşdirir. İndi isə keçirik maddə 13-ə. Burada ümumi təhsilin təşkilindən söhbət edəcəyik məlimlər. Yəni ümumi təhsil necə olmalıdır, necə təşkil olmalıdır? Biraz geniş maddə olsa da, əslində burada da bildiyimiz qayda və qanunlara raz gələyəcək. Yəni narahat olmalı bir şey yoxdur. Məsələn, biz burada nəyi bilməliyik? Ümumi təhsil müəssisəsində təhsil prosesi necə olmalıdır? Öyrədici olmalıdır tərbiyə edici, yolmaldı və inkişaf etdirici olmalıdır. Yəni biz şagirdləri öyrətməkdən əlavə mütləq onları tərbiyələndirməliyik, onların inkişafına uyğun tədbirlər görməliyik. Sonra burada başqa nələri bilməliyik müəllimlər? Məktəbə hazırlıq mərhələsi 5 yaşdan başlayır, amma ibtidai təhsil isə 6 yaşdan başlanır. Məktəbə hazırlıq qruplarına uşaqların qəbulu müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qrum vasitəsilə müəyyən qaydalara uyğun təşkil olunur. Əmilərlər, əgər Uçqar kənd yerlərindən söhbət getsək, yəni mümkün oldu ki, burada şagirdlərin sayı az ola bilər. Şagirdlərin sayından asılı olmayaraq, yenə də ibtidai təhsil, ümumi orta təhsil mütləq təşkil olunacaq. Keçəri növbəti hissəmizə bu da maddə 13-ün ardıdır, müəllimlər. Burada nəyi bilməliyik? Ümumi təhsili səviyyələri üzrə, müddəti və yaxud bir səviyyədən digər səviyyəyə keçir qaydası, bu da müvafiq icra hakimiyyəti tərəfindən müəyyən qaydalara, yəni qurumların tərtib etdiyi qaydalara uyğun aparılacaqdır. Məəllimlər, biz dedik ki, ümumi təhsildə ibtidai sinif var, yəni ibtidai təhsil mərhələsi, səviyyəsi var. Ümumi orta var, bir də tam orta var. Biz bunların ayrı-ayrı məqsədlərini bilməliyik. Məsələn, ümumi təhsil sistemində ibtidai sinifin məqsədi nədir, məəllimlər? Yəni ibtidai təhsilin məqsədi nədir? Təhsil alanlarda, yəni şagirdlərdə oxu, yazı, hesablama bacarıqları formalaşdırmaq Vətənpərvərlik və xalqımızın dəyərlərinə, dövlət rəmzlərinə hörmət hissi aşılamalıyıq. Onlarda insanlara, cəmiyyətə və təbiətə qayğı hisslərini, bütün dəyərləri onlarda formalaşdırmalıyıq. Bəs ümumi orta təhsilin məqsədi nə deməyimlər? Təhsil alanlarda, yəni şagirdlərdə nitq, yazı və ünsiyyət mədəniyyətini formalaşdırmaq, sağlamaya tərzinin formalaşdırılmasına onları isah etmək Əlbəttə ki, xalqımızın dəyərlərinə və ümumi bəşər dəyərlərinə uyğun şagirdləri biz formalaşdırmalıyıq. Keçirək növbəti səmzəm həmlər. Burada nəyi bilməliyik biz? Burada da əsas məqamlar var ki, məsələn, mülkiyyət növündən və təbiiliyindən aslı olmayaraq bütün ümumi təhsil məsələlərində təlim-tərbiyə prosesi Dövlətin təhsil standartlarına uyğun hazırlanıb və beynəlxalq səviyyədə akkreditasiya olunan müvafiq təhsil proqramları, yəni kurikulumlar əsasında həyata keçirilir. Məmlə, yəni bu deməkdir ki, bir ölkətinindən asılı deyil, tabeliyindən asılı deyil, bütün təhsil, bütün ümumi təhsil məsələrində təhsil dövlətin təhsil standartlarına uyğun aparılmalıdır. Və biz bilirik ki, ümumi təhsilin Tam orta təhsil səviyyəsində təhsil təmayullər isə formalaşdırıla bilər. Bu hansı təmayullər ola bilər? Humanitar, texniki, təbiət və s. kimi təmayullarla təşkil oluna bilər. Əzizlər, burada ən əsas hissələrdən biri də odur ki, biz bilməliyik, Azərbaycan Respublikasında ümumi orta təhsil icbardır. Yəni məcburidir. Ümumi orta təhsil hansıdır? 9-cu sinifə qədər oxumaq. Yəni bir şagirdin 9-cu sinifə qədər təhsil alması məcburidir. Əgər istəsə 10 və 11-ci sinifi də oxuyub tam orta təhsil alacaq, amma 9-cu sinifdə artıq bitirsə, dayansa, ardını oxumaq istəməsə, bu adlanacaq ümumi orta təhsil. Müəllimlər, burada başqa vacib məqamlar da var ki, biz bilməliyik, ümumi təhsil müəssisəsində hansı təhsil formaları həyata keçir və hansı təhsil alma formaları. Ümumi təhsil məsələlərində formal təhsil həyata keçirilir. Həyəllər, biz artıq bilirik ki, formal təhsil nədir? Yəni mütləq bu təhsil bitəndə dövlət tərəfindən bir sənəd veriləcək. Bəs hansı təhsil alma formaları burada tətbiq olunacaq? İbtidai təhsildə əyani və sərbəst təhsil, ümumi orta təhsildə əyani və yenə sərbəst təhsil. Tam orta təhsildə də əyani, sərbəst təhsillər, təhsil alma formaları tətbiq olunacaqdır. İndi sizə maraqlı gəlir ki, bəs biz bunlardan da başqa evdə təhsil öyrənmişdir, fərdi təhsil öyrənmişdir və stasionar təhsil öyrənmişdir. Bəli, bunlar da tətbiq oluna bilər, amma ehtiyac olarsa, yəni müvafiq icra hakimiyyəti orqanından mütləq müəyyən edilmiş qaydalara əsasən qalan təhsil alma formaları da tətbiq oluna bilər. Yəni ən çox əyani və sərbəst təhsil alma formaları tətbiq olunacaq və ümumi təhsil müəssisəsində təhsil forması kimi formal təhsil həyata keçiriləcək. Keçirik növbəti hissəmizə. Məəllimlər, maddə 21-də ümumi təhsil prosesinin iştirakçılarından söhbət gedəcək ki, yəni ümumi təhsil, ümumi təhsil zamanı, ümumi təhsil prosesində kimlər iştirak edə bilər? Burda təsisçilər olacaq, yəni məktəbin əsasını qoyanlar, təsis edənlər, təhsil alanlar olacaq, bura uşaqlar, şagidlər daxildir. Təhsil verənlər olacaq, tədrisə köməkçi heyət olacaq, valideynlər və təhsili idarəetmə orqanları və bədiyyələr bura aid olacaq. Hətta burada ümumi təhsil müəssisəsi ilə təhsil sahəsində əməkdaşlıq edən fiziki və hüquqi şəxslər də təhsil prosesinin Ümumi təhsil prosesinin iştirakçılarıdır. Məəllimlər, indi sizə maraqlı gələcək ki, biz e, müxtəlif cür təhsil alanların adlarını sadalamışdıq ki, bura kursantlara aid ola bilər, yəni tələbələr, müdazimlər. Amma söhbət burada ümumi təhsildən getdiyinə görə, biz təhsil alanlara yalnız uşaqlar və şagirdləri daxil edəcəyik. Təhsil verənlər isə məktəbin, yəni ümumi təhsil müəssisəsinin işçiləri olacaq ki, bunlar da pedaqoji işçilərdir. Bura müəllimlər, məsləhətçilər, tərbiyəçilər, müəllimin köməkçiləri, logopedlər, psixoloqlar və s. kimi təhsil verənlər də bu prosesə daxil olacaqlar. Tədrisə köməkçi heyət dedikdə isə tibbi xidmət işçilərindən söhbət gedir ki, tibbi xidmət işçilərini biz təhsil verənlərə aid edə bilmərik. İqtisadi xidməti ixtisali tədrisə köməkçi heyətə yer alırlar. Və bilirik ki, valideynlər də bu prosesə daxildir. Biz ə, bu iştirakçıların ən əsaslarının hüquq və vəzifələrini öyrənəcək. Orada da valideynlər haqqında daha ətraflı danışacaq. Şouların hansı hüquq və vəzifələri var. Mənim də indi isə danışırıq dediyimiz kimi bu iştirakçıların, yəni əsas iştirakçılar dedikdə Təhsil alanlar var, təhsil verənlər bir də fəaliyyətlər. Bu üçünün biz hüquq və vəzifələrini ayrı-ayrı öyrənməliyik. Maddə 22-də biz təhsil alanlardan danışacağıq ki, şagidlərin, uşaqların, yəni, söhbət ümumi təhsildən getdiyinə görə burada şagidlər və uşaqlar təhsil alır. Onların hüquq və vəzifələri nələrdən ibarətdir? Mənim də bir şagird Həyat və sağlamlıq üçün təhlükəsiz şəraitdə, mənəvi psixoloji cəhətdən sağlam pedaqoji mühitdə, dövlətin təhsil standartlarına uyğun keyfiyyətli təhsil almaq hüququna sahibdir. Yəni burada həyat və sağlamlıq üçün təhlükəsiz şərait olmalıdır, həm də mənəvi psixoloji cəhətdən sağlam mühit olmalıdır və ən əsası da dövlətin təhsil standartlarına uyğun keyfiyyətli təhsil almaq şagirdin hüququdur. Çagıların başqa nə hüquqları var, müəllimlər? Onlar təhsil müəssisəsini, yəni məktəbin yerini, tədris dilini, xarici dili, tam orta təhsil səviyyəsində təhsini, tamayülünü, yəni az öncə dediyim ki, hansı təmayüllər ola bilər və tədris olunan dərslərdən kənar məşğələləri sərbəst seçə bilərlər. Bu onların hüququdur. Başqa nə hüquqları var? Dövlət və bədiyyə ümumi təhsil məsələlərində dəstiklərlə pulsuz təmin olunma. Bunu da yadda saxlamalıyıq ki, şagirdlər dəstiklərlə pulsuz təmin olmalıdırlar. Bu onların hüququdur. Sonra burada belə bir hüquq da var ki, müəllimlər, əgər bir şagird, yəni ümumi təhsil alan bir şagird öz qiymətindən narazıdırsa, müəyyən olunmuş qaydada öz biliyinin yenidən qiymətləndirilməsini tələb edə bilər. Sonra təhsil prosesinin təşkilində və idarə olunmasına fəal iştirak etmək, öz fikirlərini və mülahizələrini sərbəst ifadə etmək. Görürsüz müəllimə, burada sərbəstlikdən söhbət gedir ki, sərbəst şəkildə istəsə öz fikirlərini, düşüncəsini irəli sürə bilən. Burada heç bir məcburiyyət yoxdur. Əgər bir məcburiyyət olsaydı, biz artıq buna hüquq yox, vəzifəyə deyərdi. Başqa nə hüquqları var? Şərəf və ləyaqəti aşağılayan, fiziki, mənəvi və psixoloji zorakılıq hallarından İnsan hüquqlarına zidd hərəkətlərdən müdafiə olunmaq. Bəli, təbii ki, bu hər bir şagirdin hüququdur ki, bu cür mənfi hallardan müdafiə olunsunlar. Şagirdlərin başqa nə hüququ olacaq? Müəllimlər psixoloji yardım almaq. Yəni müəyyən olunmuş qaydalara əsasən şagirdlərimiz psixoloji yardım ala bilərlər, həm də bu ödənişsiz şəkildə həyata keçirilir. Sonra ümumi təhsil müəssisəsinin mövcud infrastrukturundan, yəni infrastruktur dedikdə biz tədris, informasiya, mədəni məişət, idman və sağlamlıq mərkəzləri, laboratoriyalar, kitabxanalar və s. kimi infrastrukturdan istifadə etmək hüququ da şagirdlərə verilir. Başqa nə hüququ var? Bilik və bacarıqlarını təkmilləşdirmək üçün məktəbdən kənar təhsil müəssisələrinin imkanlarından istifadə etmək. Yəni biz təhsil müəssisəsinin infrastrukturundan onsuz da dedik ki, şagidlər istifadə edə bilərlər. Həm də məktəbdən kənar bir təhsil müəssisəsinin də imkanlarından istifadə edə bilərlər. Başqa nə hüquqları var şagidlərin? Ümumi təhsil müəssisəsinin ictimai, sosial və mədəni həyatında iştirak etmək ərizəçilər təbii ki iştirak edə bilərlər və təhsillə bağlı inkişaf yönümlü tədbirlərdə də iştirak edə bilərlər. Bura olimpiadalar, bili yarışmaları, müsabiqələr və s. kimi yarışlar, layihələr də aiddir. Deməli, hüquqlar bu qədər idi. Məni ilə gəlir ki, burada çaşdırıcı, çətin gələn bir şey yoxdur. İndi isə şagidlərin vəzifələrindən danışaq ki, şagidlərin hansı vəzifələri var? Dövlət təhsil standartlarına uyğun, bilik, bacarıq və vəzifələrə gələnmək şagidlərin vəzifəsidir, müəllimlər. Bunu şərh salmayaq, biz az öncə hüquqlarda dedik ki, şagidlərin dövlət təhsil standartlarına uyğun keyfiyyətli təhsil almaq hüququydu. Bəli, yəni burada söhbət keyfiyyətli təhsildən gedir, amma təhsil standartlarına uyğun bilik və bacarıq və vəzifələrə gələnmək onların hüququ yox, vəzifəsi olacaqdır. Şagidlər üzrsüz səbəblərdən dəstən yayılmamaldılar, bu cür hallara yol verməməlidilər və verilən tapşırıqları vaxtı vaxtında keyfiyyətlə yerinə yetirməlidilər. Bu onların vəzifələridir. Təhsil müəssisəsinin nizamnaməsinin tələblərinə, qayda-qanunlarına, yəni, daxili intizam qaydalarına əməl etmək də şagidlərin vəzifələridir. Pedaqoji işçilərə, yəni biz artıq bilirik ki, pedaqoji işçilər kimlər ola bilər burada müəllimlər, psixoloqlar, müəllimin köməkçiləri, pedaqoqlar, tərbiyəçilər və s. kimi insanlar daxildi ki, şagidlər bu cür pedaqoji işçilərə, həm də pedaqoji prosesin digər iştirakçılarına, ümumiyyətlə bütün insanlara hörmətlə yanaşmalıdılar, ehtiramla yanaşmalıdılar. Şagidlər dövlət, cəmiyyət, ailə və özü qarşısında da öz məsuliyyətini dərk etməlidir. Məmlər görürsünüzmü, hüquqla və vəzifələrdə kəskin fərq var ki, Vəzifələrdə şagidlər bunu məcburən yerinə yetirməlidir. Bu onların vəzifəsidir. Amma hüquq vəzifə kimi belə dəqiq olmayacaq. Bu onların hüququdur. İstəsələr istifadə edirlər, istə məsələlərdə istifadə etməyə bilərlər. Başqa nə vəzifələri var vəzifələr, şagidlərin? Öz məktəb yoldaşları ilə təhsildə əməkdaşlıq etmək. Mənimlə ümumiyyətlə harda əməkdaşlıq gördük? Bu vəzifə olacaq. Yalnız bir yerdə istisna var ki, bu da valideynlərin hüququ və vəzifələrindədir. Onu sizə aydınca mən qeyd edəcəm. Amma qalan nə hallarda biz əməkdaşlıq görürüksə, burada bilin ki, mütləq vəzifədən söhbət gedir. Yəni şagirdlər təbii ki, təhsildə öz məktəb yoldaşları ilə, sinif yoldaşları ilə mütləq əməkdaşlıq etməlidirlər. Ayəm də daha bir çaşdırıcı hissə var ki, burada sağlam həyat tərzini keçirmək. Bir çox müdərrislər bunu hüquq kimi götürür, amma sağlam həyat tərzini keçirmək şagirdlər üçün bir vəzifə kimi qoyulub. İndi isə keçirik təhsil alanına, ə... üzr istəyirəm, təhsil verənlərin hüquq və vəzifələrinə. Və biz artıq bildiyik ki, şagirdlərin hansı hüquqları var, hansı da vəzifələri var. İndi isə bunu pedaqoji işçilərə biz aid eləyəcəyik ki, ümumi təhsil sahəsində Müəllim hansı hüquqlardan istifadə edə bilər, hansı vəzifələrini isə yerinə yetirməlidir. Təhlükəsiz iş və normal təhsil şəraiti ilə təmin olunmaq müəllimlərin hüququdur. Yəni biz bunu şagirdlər üçün də dedik ki, şagirdlər sağlam mühitdə təhsil almalıdır. Yəni bu onların hüququdur. Eyniylə müəllimlərin də təhlükəsiz iş və normal təhsil şəraiti ilə təmin olunmaq hüququ var. Təhsil müəssisəsinin nizamlanmasına uyğun olaraq təhsil prosesinin təşkilində və idarə olunmasında iştirak etmək, təkliflər irəli sürmək. Mələk, yəni təkliflər irəli sürə bilirsə bu, təbii ki, məcbur bir şey olmayacaq və vəzifə olmayacaq. Bu da məllimlərin hüquqlarına aiddir. Şərh və ləyaqətinə hörmətlə yanaşılmasını tərəb etmək. Bu şagirdlər üçün də vağidir ki, təhsil alanlarda bu cür hallardan müdafiə olunmaq hüququna sahiblər. Eyni ilə müəllimlər də şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etməlidirl. Yəni bu onların hüquqlarında var. Hüquq kimi bunu tələb edə bilərlər. Tədrisin forma, metod və vasitələrini sərbəst seçmək, tədris metodik vəsaitlərlə təmin olunmaq. Yəni onsuz da şagirdlərə, təhsil alanlara da biz dedik ki, Təsvidlərlə pulsuz təmin olunmalıydılar. Müəllimlər də tədris metodiki vəsaitlərlə təmin olunmaq hüququna sahiblər. Və burada müəllimlər tədrisin forma, metod və vasitələrindən söhbət gedirsə, bu olacaq müəllimlərin hüququ. Çünki burada sərbəst seçilmək verilib müəllimlər. Biz təhsil alanlarda da belə bir hal araz gəldiyi ki, təhsil müəssisəsinin yerini Təmarinin dilini sərbəst seçmək şagirdlərin hüququdur. Bunları qarışdırmaq, amma müəllimlər üçün o keçərlik deyil. Müəllimin hüququ ola bilməz ki, təhsil müəssəsini şagird üçün seçsin, tədrisin dilini seçsin, təmarini seçsin, amma yalnız tədrisin forma, metod və vasitələrini sərbəst seçə bilər. Keçirik nöbətçi hissəmizə. Daha bir çaşdırıcı hissə var ki, yeni ixtisas almaq, staj keçmək ixtisas və elmi dərəcəsini yüksəltmək. Bu vəzifələrdə də buna oxşar bir şey var məndə. Əgər söhbət tamamilə yeni ixtisas almaqdan keçirsə, staj keçməkdən gedirsə, burada hüquq olacaq mənimlə. Yəni heç kim məcbur edə bilməməli ki, yeni ixtisas alsın. Bu təhsil alanların, sistem təhsil verənlərin hüququdur. Mükafatlandırılmaq, təltif olunmaq və ölməklərin belə bir hüququ var, təhsil verənlərin belə hüququ var ki, mükafatlandırıla da bilərlər, təltif olun da bilərlər, həm də təhsil müəssisəsində vəzifə tutmaq, seçikli vəzifələrə seçmək və seçilmək kimi də hüquqları var. Mənimlə indi isə danışırıq təhsil verənlərin vəzifələrindən, hüquqlarla tanış olduq. Görək bəs hansı vəzifələr var? Təhsil proqramlarının, yəni təhsil proqramı dedikdə bizim həmişə kurikulum yadımıza düşəcək ki, kurikulumların məyusənməsini təmin etmək və keyfiyyətli təhsil vermək bu müəllimlərin vəzifəsidir, təhsil verənlərin vəzifəsidir. Çünki təhsil alanların əgər keyfiyyətli təhsil almaq hüququ var idisə, müəllimlərin də keyfiyyətli təhsil vermək onların işidir, peşəsinin bir vəzifəsidir. İxtisasını artırmaq, qabaqcıl pedaqoji təcrübələri, müasir interaktiv tədrim metodlarını və innovasiyaları öyrənmək və tətbiq etmək. Baxın, yuxarıda bir hissə var, bura diqqətlə yanaşırıq ki, yeni ixtisas almağa biz hüquq demişdik. Amma öz ixtisasını artırmaq, bu ixtisasa aid yeni, müasir tədrim metodlarını, innovasiyaları öyrənmək artıq müəllimlərin hüququ yox, vəzifəsi olacaq. Sonra təhsil müəssisəsinin, yəni söhbət ümumi təhsil müəssisəsindən gedir ki, müəssisəsinin daxili intizam qaydalarına əməl etmək də müəllimlərin vəzifəsidir. Sonra təhsil alanlarda respublikamızın müstəqilliyinə, konstitusiyasının qayda və qanunlarına, dövlət rəmzlərinə, xalqımızın tarixinə, mədəniyyətinə, dilinə, adət və ənənələrinə İngilətlə xalqımızın dəyərlərinə və ümumi bəşər dəyərlərinə qarşı hörmət və qayğı hissərini şagirdlərdə aşılamaq müəllimlərin vəzifəsi olacaq. Eyniylə təhsil alanlarda fəal vətəndaş mövqeyi formalaşdırmaq, onlarda vətənpərvərlik və Azərbaycançılıq ruhunu tərbiyə etmək bu da müəllimlərin vəzifəsi olacaq. Həm də müəllimlər etik davranış qaydalarına riayət etmədilər, pedaqoji etika və əxlaq normalarına riayət etmədilər, müəllim nifuzunu yüksək tutmadılar. Təhsil alanların şərəf və -lə ləyaqətini də hörmətlə yanaşmadılar. Bunlar da müəllimlərin vəzifə yərdi. Biz bunu şagirdlərdə də, təhsil alanlarda da dedik ki, pedaqoji işçilərə hörmətlə yanaşmadılar, onların şərəf və -lə ləyaqətinə hörmətlə yanaşmadılar. Bu müəllimlər üçün nə keçərlidir ki, eyniylə qarşılıqlı şəkildə müəllimlər də təhsil alanların şərəf və ləyaqətinə hörmətlə yanaşmalıdırlar. Təhsil alanları fiziki və psixi zorakılığın bütün formalarından qorumaq və zərərli vədişlərdən çəkindirmək də müəllimlərin vəzifəsidir. Biz şagirdlər üçün dedik ki, şagirdlər Fiziki və psixik zərərçiliyin bütün formalarından qorunmaq hüququna sahiblər. Müəllimlər də şagirdlərin bu hüququnu yerinə yetirməkdə vəzifələr. Yəni müəllim mütləq bunlara riayət etməlidir ki, şagirdlər fiziki və psixik zərərçiliyin həm də bütün formalarından qorunsunlar. Əlavə məşğələlər, sinifdən xaliç və məktəbdən kənar tədbirlər keçirməkdə müəllimlərin vəzifələrinə aiddir. Bu da Bir az səhv salma istəyir ki, bunun müəllimlərin hüququ kimi götürülürlər. Amma əlavə məşğələyə dedikdə sinifdən xaric, məktəbdən kənar sözlərə rast gəldikdə bu müəllimlər üçün artıq hüquq olmur. Və səbəb olacaq ki, bu cür tədbirlər həyata keçirilməlidir. Baxın, burada da bir əməkdaşlıq olan hissə var ki, valideynlərlə əməkdaşlıq etmək. Biz dedik ki, əməkdaşlıq etməyin hamısı vəzifələrə aiddir. Yalnız biri istisnadır. Ona da Vədiendlərin hüquq və vəzifələrində mən sizə izah verəcəm. Vədiendlərlə əməkdaşlıq etməli müəllimlər, təhsil alanların təhsil nailiyyətləri barədə valideynləri məlumatlandırmalıdılar, onlara daim məlumat verməlidilər, həm də məktəbin rəhbərliyi, məktəb psixoloqu və həmkarları ilə əməkdaşlıq etmək də müəllimlərin vəzifələridir. Yəni həm valideynlərlə, həm də məktəbin rəhbərliyi ilə həmkarları ilə əməkdaşlıq etmək müəllimlərin vəzifəsi olacaq. İndi isə danışırıq ümumi təhsil sahəsində valideynlərin hüquq və vəzifələrindən. Müəllimlər, biz şagirdlərin bəzi hüquqlarını artıq tanış olmuşuq. Təbii ki, şagird öz yetkinliyin yaşına hələ gəlib çatmayıbsa, valideynlər şagirdlər üçün təhsil-tərbiyə müəssisəsini seçə bilərlər o onların hüquqlarıdır və təhsil prosesinin təşkili, tədris, tədrisin keyfiyyəti, övladlarının dərsə davamlılığı haqqında da məlumat ala bilərlər. Bu valideynlərin hüququdur. Həm də müəllimlərin isə vəzifəsidir ki, valideynlərlə əməkdaşlıq edib bu cür məlumatları valideynə versinlər. Təhsil alanların hüquqlarını müdafiə etmək, təhsil müəssisəsinin idarə olunmasında iştirak etmək Ay, dediyim kimi valideynlərin hüququdur ki, təhsil alanların hüquqlarına müdafiə etsinlər və istəsələr təhsil müəssisəsinin idarə olunmasında da iştirak edə bilərlər. Təhsil müəssisəsi ilə əməkdaşlıq etmək. Baxın, dediyim istisna yer burada idi ki, əməkdaşlıq etməyi biz bütün hallarda vəzifə götürürük. Yalnız valideynlərdə təhsil müəssisəsi ilə əməkdaşlıq etmək onların vəzifəsi yox, hüququ olacaq. Çünki burada 0 Təhsil müəssisəsinin özü ilə əməkdaşlıq etməkdən söhbət gedir ki, burada maddi və texniki bazanın yaxşılaşdırılması üçün təkliflər irəli sürülməkdən söhbət gedir. Könüllü yardımlardan da, yəni burada maddi yardımlardan da söhbət gedir ki, bu valideynin vəzifəsi ola bilməz, valideynin hüququdur. Yəni sırf bu hissəni qeyd edəyin ki, təhsil müəssisəsi ilə əməkdaşlıq etmək yalnız valideynlərin hüququ olacaq alon harda əməkdaşlıq sözü gördük, bu vəzifə olacaq. Vədiinlərin hüquqlarından danışdıq, indi isə valideynlərin vəzifələrindən danışacağıq ki, övladlarının erkən yaşlarında fiziki, əxlaqi və intellektual inkişafına şərait yaratmalıdırlar, onları icbari ümumi orta təhsil almasının təmin olunmasına və mənəvi yetkinliyi üçün məsuliyyət daşımalıdılar. Bu valideynlərin vəzifələridir. Çünki biz dedik ki, ümumi orta təhsili almaq icbardır, yəni məcburdur. Əgər şagird buna ola bilər ki, yaş az olduğuna görə başa düşmür, tərk edəmir, bunun üçün valideyn məsuliyyət daşıyır ki, bu təhsili mütləq şagird, uşaq bu təhsili almalıdır. Buna görə valideyn də məsuliyyət daşır, valideyn mütləq bunu təmin etməlidir ki, şagird təhsili alsın. Sonra övladlarını humanistlik, vətənpərvərlik, azərbaycançılıq, əməlsevərlik, ədəbiyyatı, tarixə, xalqımızın dəyərlərinə və ümumi bəşəri dəyərlərə hörmət ruhunda tərbiyə etmək də valideynlərin vəzifəsidir. Bu həm müəllimlərdə də valide ki, təhsil alanlara biz bu cür dəyərləri mütləq aşlamalıyıq. Amma valideynlər üçün də eyni vəzifə qoyulur ki, həm xalqımızın dəyərlərinə, həm də ümumbəşəri dəyərlərə şagirdlər mütləq mülk olmamadlar. Bunun da təşkil olması üçün valideynlər də məsuliyyət daşıyırlar, yəni bu onların vəzifəyidir. Məktəb kollektivi ilə əməkdaşlıq etmək, baxın, daha bir əməkdaşlıq var burada. Niyə sizə maraqlı gələ bilər ki, təhsil müəssisəsi ilə əməkdaşlıq etmək, məktəb kollektivi ilə əməkdaşlıq etməklə eyni deyilmi? Xeyr, eyni deyil, müəllimlər. Çünki məktəb kollektivi dedikdə bir sətir məktəbin kollektivi insanlarla əməkdaşlıq etməkdən söhbətdir. Amma təhsil müəssisəsi dedikdə dedik ki, bura maddi yardımlar ola bilər, təşriflər ilə üstlümək ola bilər. Bu da valideynlər üçün icbari və məcburi deyil, bu onların hüququdur. Amma söhbət kollektivdən gedirsə və bir də müəllimlən əməkdaşlıq etməkdən gedirsə, bu artıq valideynlərin məcburi şəkildə vəzifəsi o olacaq. Başqa nə vəzifələri var valideynlərin? Ümumi təhsil müəssisəsinin daxili intizam qaydalarına riayət etmək, işgüzar nifuzunu qorumaq. Bunlar da valideynlərin vəzifəsi olacaqdır. Müəllimlər, bu əsas hissə ilə biz artıq tanış olduq. Yəni həm təhsil alanların hüquq vəzifələri, həm təhsil verənlərin hüquq vəzifələri, həm də valideynlərin hüquq və vəzifələri ilə artıq tanış olduq. İndi isə maddə 27-də Qısam bir əsas hissə var ki, bunu da bilməliyik. Söhbət pedaqoji fəaliyyətlə məşğul olma maddəsindən gedir ki, burada hansı insanlar pedaqoji fəaliyyətlə məşğul ola bilərlər, hansı insanlar bu cür fəaliyyətlə məşğul ola bilməzlər. Bəli, ağır, xüsusilə də ağır cinayət törətməsinə görə məhkumluğu üstündən götürülməmiş və ya ödənilməmiş şəxslər heç cür pedaqoji fəaliyyətlə məşğul ola bilməzlər fəaliyyət qabiliyyətsizliyinə və ya məhdud fəaliyyət qabiliyyətli olmasına görə də, yəni burada söhbət sağlamlıq vəziyyətindən də gedir ki, bəzi xəstəliklər məyən olunur ki, bu xəstəliklərə görə əgər bilməm, bir insan bu cür xəstəliyə sahibdirsə, xəstədirsə bu cür insanlar da pedaqoji fəaliyyətlə məşğul ola bilməzlər. Vayimdər, bəs ə, hansı İnsanlar pedaqoji fəaliyyətlə məşğul ola bilərlər. Pedaqoji təhsili olan və ya ali təhsili olan insanlar da pedaqoji fəaliyyətlə məşğul ola bilərlər. Yəni şərt o deyil ki, pedaqoji təhsili olsun. Müəyyən edilmiş qaydalar var ki, bu qaydalara görə ali təhsilli də bəzi insanlar pedaqoji fəaliyyətlə məşğul ola bilərlər. Buna da dediyimiz kimi, müvafiq icra kimiyyətinin tənzimlədiyi qayda-qanunlar əsasında baxılır. Yəni buna elə nəzarət olunacaq ki, pedaqoji təhsili olmasa belə ali təhsillə bir insan müəllim kimi fəaliyyət göstərə bilər. Müəllimlər, əgər müəllim etik davranış qaydalarını pozsa, onun əmək müqaviləsinə xitam veriləcək və bu pedaqoji işçi müəllim 1 il müddətində bu fəaliyyətlə məşğul ola bilməyəcək. Yəni əgər bir müəllim Ümumi təhsil müəssisəsində tədris zamanı etik davranış qaydalarıdan poxa hələlik bir müddətli, yəni söhbət 1 il müddətində fitamdan gedir ki, bu fəaliyyət göstərə bilmir. Məncə gəldiy çatdığı sonuncu mövzumuza bu mövzu nə haqqındadır? Təhsil verənlərin sertifikatlaşdırılması barədə. Bu da sizin bir çoxunuza tanışdır ki, şey aranızda sertifikasiya imtahanına hazırlaşanlar da var. Biz bilməyik ki, hansı Müəllimlər hansı insanlar sertifikatlaşdırmadan azad oldular? Hamıya qadınlar, uşağının 3 yaşına dəy sosial məzuniyyətində olan, həmin məzuniyyət bitdikdən sonra 1 ildən az müddətdə müvafiq vəzifədə çalışan qadınlar da sertifikasiyadan azad oldular. Yəni biz bilirik ki, övladı az yaşlı olduğuna görə 3 yaşına dəy məzuniyyətdə ola biləydər. Bu zaman sertifikasiyadan keçməkdən bu cür müəllimlər azaddılar. Sertifikasiyadan keçməyə bilərlər. İlk dəfə işə qəbul olunanlar 5 il müddətində, yəni siz imtahan vermişsiniz, müəllim kimi fəaliyyətə başlamısınız, 5 il müddətində siz sertifikasiyadan keçmirsiz. 5 il tamam oldu, o zaman sertifikasiyadan keçməlisiniz. Azı 3 dəfə sertifikatlaşdırılmadan keçmiş şəxslər. Yəni biz bilirik ki, 5 ildən bir əgər sertifikasiya olursa, ard-arda 5 arda il bir mədlim sertifikasiyadan keçilsə, bu 15 illik təcrübə deməkdir. Bu halda da 15 ildən sonra, yəni 3 dəfə sertifikasiyadan keçdiyinə görə bu cür müəllimlər də sertifikasiyadan azaddılar. Mənimlə belə bir hallar da baş verir ki, sertifikasiya imtahanlarında iştirak edə bilməyənlər olur. Əgər burada üzürlü səbəblərdən söhbət gedirsə, təkrar bir il müddətində yenə sertifikasiya imtahanına təşkil olunacaq ki, həmin müəllimlər də həmin imtahanda təkrar iştirak edə bilərlər. Əgər təkrar sertifikasiya imtahanında da iştirak etmirlərsə, yenə də sertifikasiyadan keçməmiş hesab olunurlar. Əgər təkrar sertifikasiyadan, sertifikatlaşdırmadan keçməyən şəxslər varsa, bu şəxslərlə əmək münasibətləri Respublikamızın Əmək Məcəlləsinə uyğun olaraq tənzimlənir. Və müəllimlər mütləq şərait yaradılır ki, əgər üzücülü səbəblər varsa, təkrar sertifikasiya olsun. Bu cür müəllimlər yenə bu sertifikasiyadan keçməsinə, keçsinlər. Əgər yenə də bu imtahanda iştirak etməsələr, təbii ki, burada artıq yenə sertifikasiyadan keçməmiş hesab olunurlar. Bunun çündə xüsusi qayda-qanunlar olacaq ki, bu da Azərbaycan Respublikasının Əmək Məcəlləsinə uyğun olaraq tənzimlənəcək. Yəni bu qədərdir. Məyə elə gəlir ki, çətin bir şey yoxdur. Yəni bu gün nə öyrəndik? Sərf ümumi təhsili haqqında biz qayda-qanunları öyrəndik. Ümumi təhsil necə olmalıdır, quruluşu necədir? Burada hansı iştirakçılar var, onların hüquq və vəzifələri hansılardır? Kimlər sertifikasiyadan keçməlidilər, kimlər sertifikasiyadan keçməməlidilər? Buların hamısını bildik. Bugünlüyü bu günlük bu qədər. Gələn mövzumuzda da, gələn videoları izahlarda da görüşərik.